Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Bakunyusun xüsusi buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Bir son dəqiqə xəbərini nəzərinizə çatdırmaq istəyirik. Xocalının Fərux kəndi artıq Azərbaycan ordusunun nəzarəti altındadır. Bununla da hərbçilərimiz 44 günlük vətən müharibəsindən sonra növbəti uğura Fərux zəfəri ilə imza atdılar. Qeyd edək ki, Fərux kəndi Xocalı rayonunun Pirlər kənd inzibati ərazisinə daxildir. Kənd Əsgərandan 16 kilometr, Xankəndindən 32 kilometr aralı yerləşir. Fərux zəfərimiz mübarək.